Mütəmadi olaraq uşaq moda müsabiqələrinin təşkilatçılığını uğurla həyata keçirən Arc Production növbəti dəfə Azərbaycan milli naxış və arlamentləri mövzusuna toxunaraq milli uşaq moda müsabiqəsinə start verib. Müsabiqə fevralın 11-də Pul Man Bakı otelində həyata keçirilir. Müsabiqədə iştirak edən 15 gənc modelyerlər tərəfindən milli üslubda hazırlanmış geyimlər tamaşaçılara və müsəbbiblər heyətinə təqdim olunub. Çox sevindirici haldır ki, mütəmadi olaraq bizim bax moda sahəsində gözəl müsabiqələr, festivallar keçirilir və bu festivalların mahiyyətində məni nə sevindirir? Həm gənc modelyerlər, həm də gənc modellər özünü podiumda sınayırlar. Və gənc sözü deyəndə o demək ki, bugün bax bu layihələrdə birinci addımlarını atan mütəxəssislər, yəni ki, bax bu peşəni seçən insanlar sabah bir neçə ildən sonra artıq özünü təsdiqləmiş bir peşəkara çevrilirlər. İnanıram ki, ən gözəl milli geyimi, milli ənənə olan geyimi seçəcəyik və yəqin ki, seçimimiz də düzgün olar, doğru olar və bildiyimizə qədər birinci, ikinci, üçüncü yerlər var və üç yeri layiqli olan qazanar. Tədbirin sonunda münsiflər heyəti və tamaşaçıların rəğbətini qazanmış qaliblərə mükafatlar təqdim olunur. Gəncləri, həm də gənc modelyeri kreativ düşünməyə, təkcə buna milli tərzdən baxmağa deyil, modelyerin sırf bizdə iştirak edən modelyerlər 25 yaşdan yuxarı, 35 yaşa kimi olan modelyerlərdir. Rəssamlıq akademiyasında təhsil alan, belə deyim, gənc modelyerlərdir. Onların fantaziyasının inkişafına daha çox, belə deyim, kömək elədik.